biz bir qaxlı kimi öz yerimizi istəyirik, qaxlı olsun. Yəni, gelib sabah sözümüzü deyə bilək o adama ki, qara, biz sənə səs verdik, indi gəlmişik sənin yanına, biz işimizi, bizi qoşa bilərsən də, qaxlı öz rayonumuzun adamı olsun. Başqa adam niyə olmalıdır başqa rayondan, başqa kənddən yəni? Öz rayonumuzun adamı olmalıdır. Mən bir qaxlı olaraq yerli kimi bu seçkilərdə xahişim budur, öz yerlimiz olmağına, dəstək olmağına üçün arz edirəm. Öz yerimizi seçəsiz, dəstək oluruq ona. Əvvəla kimdirsə də xalqın qeydinə qalan şəxs olsun, xalqla bir olsun. Hər halda biz seçiriksə, biz də istəyirik öz yerlərimizdən olsun, tanıdığımız adam olsun.